Bismillahirrahmanirrahim. Salam, hoş gördük sizleri. Bugünkü mövzumuz qonşuluq haqqında olacaq. Qonşuluq haqqı bilirsiniz ki, ən önəmli mövzulardan biridir. Həm Qur'an-ı Kerim, həm hədislər çox təkidli şəkildə bu haqqa vurğuluyur və ümumiyyətlə Qur'an-ı Kerim ictimai mövzulara çox önəm verir. Və o ictimai mövzuların nümunələrindən biri də məhz qonşuluq haqqıdır. Qur'an-ı Kerim Nisa surəsinin 36-cı ayəsində buyurur ki, yaxın qonşularınıza və uzaq qonşularınıza yaxşılıq edin. Yəni bu o qədər önəmlidir ki, Qur'an-ı Kerim ana kitabımız olan, müqəddəs kitabımız olan Qur'an-ı Kerim bu mövzuya geniş yer ayırır və buyurur ki, yaxın qonşu və uzaq qonşu. Təsəvvür edin, insan elə təsəvvür edir ki, qonşular yalnız mənə yaxın olanlardır. Amma Qur'an-ı Kerim bu mövzuya tam fərqli şəkildə yanaşıb. Buyurur ki, həm yaxın qonşular, həm də uzaq qonşular. Uzaq qonşu ifadəsini ona görə işlədir ki, insan təsəvvür eləməsin ki, mənə uzaq olanlar mənim qonşularım deyil. Əksinə, uzaq olanlar da qonşularımdır. Bu mövzunu inşallah biz müzakirə eləyərik. Əziz qonağımızı və ustadımızı təqdim eləyirəm. Bakıxanov qəsəbəsi İmam Rıza əleyhissalam məscidinin axundu, ilahiyyatçı Hacı Mirhəmid ağadır. Hacı, hoş gördük sizləri. Çox sağ olun, təşəkkür edirəm dəvətinizə görə. Çox sağ olun. Hacı, bax, mövzumuz çox əhəmiyyətli mövzudur. Buyurun. Çox gözəl. Bismillahirrahmanirrahim. Allahın adı ilə mən də başlayıram və hər birinizə salam deyirəm. Gözəl bir ayəyə diqqət yetirdiniz. Bəli, Allah-u Teala həmin ayədə ki, Nisa surəsinin 36-cı ayəsidir. Bu məsələyə təkid eləyir və burada siz gözəl izah da verdiniz əvvəldə, mən dinlədim ki, yaxın və uzaq məsələsini qeyd eləyir. Əlcar zilqurba buyurur və əlcar əlcun. Yəni, məsələ ondan ibarətdir ki, müfəssirlərin, belə indi dediz yadıma düşdü bu məsələ. Bəziləri buyururlar ki, ola bilər ki, bu ayədən məqsəd insanın qonşusu, qohumu olan qonşusundan söhbət gedir. Ola bilər, bəzi insanların əqrəbası bir qohumdur, zilqurba buyurur. Onun haqqı daha çox olur. Və yaxud da özgə bir qonşu. Hamısını yığır, Allah istəyir, indi öz dilimizdə desə, fərqi yoxdur, bu qonşu səndən qohumdur ya yaddır. Ehtiramı saxlamalısın. Bir mübarək hədisdə var, buyurublar ki, izah eləyiblər bunu, ki, qonşular ya qohumdur, onda iki dənə haqq boynunda olacaq. Həm qonşuluq haqqı, həm qohum haqqı, əgər müsəlmandır, üstəgər müsəlman haqqı. Müsəlmanlar da qardaşdırlar. Üç dənə haqq bir qonşuya görə mənim boynuma gəldi. Və yaxud ola bilər, qonşu qohum deyil, yaddı, amma müsəlmandı, həm də qonşudur. İki dənə haqq bəndənin boynuna gəldi. Ola bilər, qonşu müsəlman da deyil, qohum da deyil. Onda bir dənə haqq mənim boynumda qonşuluq haqqı gəldi. İndi biz nə qədər ki, bu qonşuluq haqqı danışacaq, bu ümumi müsəlman, qeyri-müsəlman qonşuya da aid olacaq. Bir dənə də yerə toxundunuz ki, yaxın qonşu, uzaq qonşu, qoy, bunu da mən izah edeyim. Üsul-i Kafidə bir hədis qeyd olunub Həzrət Peyğəmbərimiz sallallahu aleyhi və səlləmlə. Hədisin məzmunu belədir ki, ola bilər soruşublar ki, qonşu hansı həddə qədər qonşu sayılacaq? Həmin mübarək hədisdə Rasulullah buyurur ki, kullu ərbəinə darəm. 40 ev qonşu sayılır. Görün, bunun hüdudu nə qədərdir? İndi hərənin evi, həyəti, filanı. Bəli, özdə ki, özdə min beyniyədə hədisdə belə, və min xəlfihi, və min yəmini, və min şimalihi. Deməli, sağdan, soldan, qarşıdan, arxadan 40 ev, yəni bir kənd el adamın qonşusudur. Ona görə də bu qonşuluq, burası da yerinə düşdü və siz orada da gözəl bəyan elədiniz ki, Quranda Allah Taala o məsələlərə xüsusilə toxunur, önəmə gətirir. Bu onun üçündür ki, Allah Təbarək və Taala istəyir ki, insanlar bir-birinə mehriban yaşasın.
Necə ki, Həzrət Əli Aleyhisselam mal çərcləri Misra göndərəndə deyir, insanlarına xoş rəftar ol, fərqi yoxdur, ola bilə o səninlə din qardaşıdır. Hı. Ən azından deyir, xilqətdə insan olaraq birdir səninlə. Yəni insanlar bu qonşuluq haqqı niyə görədir? Ona görədir ki, insanlar bir-birindən xoş rəftar olsunlar, bir-birinə səmimi olsunlar. Hətta başqa bir hədisdə də var, indi məzmunu yadımdadır ki, qonşularla rəftarda yaxşı olmaq həmin məmləkəti abad eləyər. Bəli. Hacı, çox önəmli məsələdir əslində. Bu, sizin söhbətinizdən həmən o qonşuluq haqqı ilə birgə həm qohumluq haqqı, həm din haqqı və ən az hətta dindaş olmasa da, qohum olmasa da bir insanlıq haqqı. Hətta hədislərdə var ki, kafir də olsa, bəli, yenə də o hüquqları var, o hüquqlara malikdir. Və buradan belə başa düşülür ki, əslində bu ümumbəşəri bir dəyərdir. Yəni, bəzi dəyərlərimiz var ki, o ümumbəşəridir. Məsələn, ədalət, məsələn, yaxşılıq etmək, sədaqət. Bunlar ümumbəşəri dəyərlərdir. Hətta Allah, din, iman, qiyamət etiqadı. Bunlar ümumbəşəri dəyərlərdir. Eyni zamanda valideyn haqqı ümumbəşəri dəyərdir. Yəni, hətta valideyn qeyri-müsəlman olsun, ya kafir də olsun, sən onun haqqını ödəməlisən və onun hörmətini qorumalısan və s. Bu qonşuluğu da gətirib o səviyyəyə qaldırıb. Bu məsələnin önəmi o qədər çoxdur ki, təsəvvür edin ki, əslində, məsələn, o 40 ev məsələsi, dörd tərəfdən 40 ev, yəni, və nəzərə alsaq ki, məsələn, indi o 40-cı evin də 40 dənə qonşusu var. Bir qəsəbə bir-birindən qonşudur. Bir kənd, bir şəhər bir qanunla hamısı bən bağlanır bir-birinə. Nə gözəl, nə möhtəşəm bir yanaşmadır bu yanaşma. Bilirsiniz, ümumiyyətlə, qonşuluq haqqı ki, söhbətimiz ona görədir. Həzrət Əli Əleyhisselamın bu vəsiyyətləri ki, var. Əlbəttə, adi bir insan belə vəsiyyətində çalışır ki, ən zəruri, ən önəmli məsələləri ortaya gətirsin. Amma indi baxsaq ki, bir məsum imam dünyadan gedir və övladlarını yığıb başına sonuncu sözlərini istəyir, tapışırsın. O Allah-ı Allah-ı fiz salah deyir, namazdan müğayət olun, namazı sizə tapışıram, namazda tapışıram, Allah-ı xatır, Allah-ı xatır. Bunları deyəndən sonra Molla Əmir-i Mömin Əleyhisselamın həmin o vəsiyyətində buyurur ki, Allah-ı Allah-ı fi ceyranikum. Allah xatır, Allah xatır, qonşuları sizə tapışıram. Hətta davamı belədir ki, balalarına deyir, Həsənin əleyhimussalama. Deyir ki, qonşuların haqqına riayət edin, bu sizin babanız Peyğəmbərin vəsiyyətidir. Mən sizə onu çatdırıram. Buyurur ki, Peyğəmbər babanız o qədər bizə qonşuları tapışırdı, bu məşhur hədisdə də eşidibsiniz. Buyurur ki, biz elə zənn etdik ki, hətta onlar bizdən irs aparacaq. Düzdür, irs aparmırlar. Amma o qədər onları bizə tapışırdı, o qədər qonşuları bizə tapışırdı. İndi sizə deyim, qeyri-müsəlman dediniz bir hadisədə yadıma düşdü. Səhv eləmirəmsə, İmam Musa Kazım əleyhissalamın bir qonşusu olur. Yazırlar ki, o hər hansı bir evində hərəkəti ilə ya çirkinliyi axıdırmış, nəymişsə imam əziyyət çəkirmiş. Amma demir ona, səbr eləyir. Çünki başqa bir hədisdə də var ki, qonşuluğa yaxşılıq etmək məsələsi əsas deyil, onun probleminə dözmək məsələsi də var. Düzdür mü? İmam Kazım Əleyhisselam bir gün bu qonaq gəlir bunlara, o qonaq gələn qeyri-müsəlman özdə əziyyət eləyir, hansısa hərəkəti ilə imama zərəri yetirirmiş və görür, özü şahid olur ki, bu burada oturur. Neçə vaxtı bu vəziyyət buymuş və üzrxahlıq eləyir. Deyir, axı, mən bilməmişəm, belə olubam. A, deyir ki, bizim etiqadımız budur ki, biz qonşunun gərək probleminə gərək dözək və çalışaq, üstəcəl yaxşılıq eləyək. Bu rəftarı görür, deyir, nə gözəl dininiz var, mən o dini qəbul eləyirəm. Bax, əməllə bu cür rəftar eləyir. Həqiqətən də, hacı, adam bəzən düşünür o ki, İmam Sadiq əleyhissalam buyurur ki, öz əməllərinizlə bizə zinət olun, danışığınızla yox. Həqiqətən də əməlin çox böyük təsiri var. Həm dinin təbliğində, həm o
Kur'an-ı Kerim demeli əhd haqqında, müqavilə haqqında onu möhkəm yapışığın əhdləri pozmayın. O haqda söhbət açarkən buyurur ki, Ən'am surəsində olmalıdır səhv edəmirəmsə. Neçə yerdən? Ufobiya. Bəli. Buyurur ki, bəs antlarınıza, verdiyiniz sözlərə sadiq qalın. Bunun sonra ziyanlarını izah edir orada. Deyir, iki dənə əsas ziyanı var. Bir, Allah yolunda sədd çəkir. İkincisi də ki, deyir, qədəmlər möhkəm olandan sonra azacaq. Ən təzillə qədəmun bə'də subutiha. Yəni, dəyərlər aradan itəcək də, yəni bu mənada. Etimad aradan gedəcək. Etiqad, yəni, iman möhkəm olandan sonra yaxşı bir məmləkət müsəlman oldu, etiqadlı oldu. İndi oranın sakinləri, o dini daşıyan insanlar əgər ona əməlləməsələr soralar, sonraki nəsillər nə olacaq? Onlar o fəxələfə min bədihim xəlfun əda'u səlat və təb'u şəhəvat. Böyük bəlalar buradan başlayır əslində. O, mən həmişə, misal, Malaziya haqqında, o uzaq şərq ölkələri haqqında düşünəndə, məsələn, heç kəs oranı fəth eləməyib. Bir tacir müsəlman öz əməli ilə oranı fəth ediblər. Və siz bayaq dediniz, həqiqətən də bəzi insanlar hazırdılar haqqı qəbul etməyə. Fitrətində var. Bəli. Onlar bu gözəlliyi görəndə, Həzrət Peyğəmbər Mədinəyə necə getdi? Hələ getməmiş Mədinə artıq müsəlman idi. Və yaxud digər yerlərə. Yəni, əslində, İslamın qarşısını almasaydılar, heç qılınca da ehtiyac yox idi, müharibəyə də ehtiyac yox idi. Heç qılınca deyəndə, İslam müdafiə ilə inkişaf edib. Hər halda, bir məsələyə də xüsusi vurgulamaq lazımdır. Görək, bu qonşuluq haqqı hədislərdə necə deyilib? Bəli. Nə eləyək ki, biz qonşuluq haqqını əda eləyək? Müqəddəs kəlamların hamısına diqqət yetirəndə, bu barədə Həzrət Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən o sadalama da var. Nə edeyim? Hətta bəziləri elə mömin qardaşın haqqı ki, bu bir mömin qardaşın üzərində var, ona bənzəyir. Xəstələnəndə yanına gedib dəyməlisən. Dünyasını dəyişsə, təşhir cənazəsində iştirak elə. Borca gəldi, ver. Ondan sonra hətta qonşunun ac yatması, bilirsiniz necədir? Mömin evində tox yata, qonşu ac yata, bu həmin adamın adı o siyahıdan çıxar. Bir məsələ də var burada. Qonşuluq haqqında hətta Peyğəmbərimizdən və digər məsumlardan hədislər də var. İndi baxın, görün burada nədir məsələ. Deyir ki, evinizi elə tikməyin ki, məzmunu belədir, onun evinə hava gəlin, qarşısını alınsın. Bugün dünyada qeyri-müsəlmanlarda bunu əməl eləyənlər çoxdur. Məsələn, müsəlman dünyasının bir çox yerində, hamısını deməyək, elə tikirlər, qonşunun həyəti görünür, evi görünür. Axı, bu düz deyil. Qonşunun ailəsi var, orada namusu var, bu niyə görünməlidir? Və yaxud gəlir orada elə tikir ki, obrisinin həyətinə, məsələn, gün düşməsin, hava getməsin. Və yaxud yolu çox acınacaqlı müsibətdir. Məni həmişə narahat edən məsələdir. Hərə istəyir bir addım həyətin çoxaldı. Bu bir addım gedir, o da bir addım gəlir. Bu iki addım gedir, o da üç addım. Yol maşın getməyə yoxdur. Sabah bunun cənazəsini orada necə aparacaqlar? Bunun gəlinini necə gətirəcəklər bura, toy kərvanını? Çox çətin. Yanğın söndürən o məhəlliyə necə girəcək? Təcili yardım necə oradan xəstəni aparacaq? Çox çətindir. Yəni, qonşuluq haqqı insanların normal yaşaması içindir. Amma insanlar nə inir? Bugün yolu qəsb edir, havanın qarşısını alır. Amma dünyada məsələn bu işlərə çox ciddi yanaşırlar. Hədislərimizdə 1300 ildir bunlar var. Hətta müqəddəs kəlamlarda var ki, evinizə nə alıb gətirsəniz, ya qonşulara da təqdim edin, ya bağlı yerdə gətirin, görünməsin. Bizim qoca kişilərimiz məsələn bazara gedərdilər, zəmbil. Bəli, bəli. Zəmbillə gedərdilər, üstü bağlı zəmbil. Görürsünüz necə həyət edir. Hətta var, uşaqlara bir şeyi, meyvəni verməyin. Gedər həyətdə yiyər, bəlkə o ala bilməyib, onu uşaqları görər.
Yani qonşuluq haqqı bundan başlayır. Və yaxud o qoxu ki, qədimlərdə var idi, yemək pişirəndə, belə duyub pişirəndə bir qabda aparırlar qonşu. İndi də o adətlər bəlkə də itib, amma hər halda qonşunun vəziyyətini gərək mülahizə edəsən ki, bəlkə onun bu yeməyin qoxusu ona getdi, bəlkə evdə bir qadın var, o qoxunu nəsə istəyə bilər. Ona görə qonşuluq haqqı çox böyükdür. Bəzən ola bilər ki, özüm belə cüman eləyirəm, özüm belə fikirləşirəm ki, insan qiyamət günü əməlləri düz olar, amma qonşuluq haqqına görə çəkə bilər. Düzdür. Hə, ola bilər, indi görsən bu səs cüzləndirici çoxdur, bəzi qonşular görsən ki, açır televiziyanı, çox səs verir ona, narahat olur. Bunlar hamısı şərtdirlər, qonşuluq haqqında bunlar hamısı şərtdirlər. Bəli, onun sirrini örtmək, bir negativ hal gördünsə, onu yayma. Bəli, o hədisdə var. Sirrini örtmək mi yazılıb? Bəli, sirrini ört. Bir pislik gördünsə, onu əff elə, güzəşt elə. O bizim atalar sözlərimiz. Fəin deyir, alimtə aleyhi su. Əgər bir pis məlumat onun haqqında bilirsənsə, sətərtəhu aleyhi. Bəli. Onu ört. Örtməlidir. Hə. Görsən, burada bir şey deyim, sözü də kəstim. Bir qonşuya, məsələn, bir qız almağa biri gəlir, qonşudan xəbər alır. Qonşu onu necə tərif eləməlidir? Onun yaxşılıqlarını. Demə, hər adamda nöqsan var. Amma sən onun yaxşılıqlarını heç dilə gətirmə. Nöqsanını dilə gətir. Bu olmaz. Bax, bu çox böyük cinayət olar mənəvi cəhətdən. Ona görə, məsələn, bəzən görsən ki, nə qədər o, evlənə bilməyən məsələn, qızlar var ki, evdə qalıblar. Məhz o məsələlərə görə, həminsə, o atalar sözlərində deyildiyi kimi deyir, qonşun qonşu olsa, kör qızım ərə gedər. Bəli, bax, yaxşı sözdür bu. Yerinə, bu da hədisdən götürülüb. Götürülüb. Həzrət Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm bir gözəl kəlamında buyurdu, mən matə və ləhu ceyranun thəlathə. Bir nəfər dünyasını dəyişə vəfat eləyə, onun üç dənə qonşusu ola və həmin qonşular kulluhum radunə ənhə. Üçü də ondan razı ola. Ğufirə ləhu, bağışlanar. Görürsünüz? Allah Taala bu vəfat eləyənin günahlarından xəbərdardır. O meyyit namazında, axırıncı xütbədə ki, deyir, İlahim, mən bir şey bilmirəm. Allahümə inəllâh nəaləm minhu illa xeyra. Yaxşılıqdan başqa bir şey bilmirəm. O arxada olanlar ki, deyir, biz də bu cür niyyət döyük, onlar da onu iqrar edirlər. Allah Taala mələkləri bilir o günah əldə, ona keçir. İndi qonşular qiyamət günü şəhadət verə, bu nə yaxşı adam idi ilahi və Rəbbi. Allah eybimizi açmaz və bizi bağışlayar. Hə, yəni, insanın bağışlanmağında da səbəblərdən biri həmin qonşulardır. Ona görə gərək o məsələyə xüsusi diqqət edir. Hacı, bizim bir qonşumuz var, var idi. Allah rəhmət eləsin. Hə, eyni zamanda şəhid anası idi. Allah rəhmət. Bizim elə qapı qonşumuz idi, çəpər. Aramızda da həmişə darvaza var idi. Yəni, heç vaxt çəpər bağlı olmayıb. İndi də elədir. Rəviyyə dodu biz deyərdik ona, rəviyyə dodu. Bu rəviyyə dodu Allahın rəhmət eləsin. Həm də Qudrət Babayev, şəhid Qudrət Babayevin anası idi. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhidlərimiz də Allah Allah rəhmət eləsin. Yadıma gəlir, bizim günümüz orada keçərdi. Və o qədər mehriban adam idi ki, yəni o məhəllə, o ətraf, hamısı yemək yeməyə ora gedərdilər. Məsələn, yayda o qazanda o dova bişirərdi. Də qonşular məsələn soruşmazdılar ki, məsələn, çatar, çatmaz, məsələn, ki, nə qədər. Hərə öz evində bir boşqab götürərdi, qaşıqla gələrdi, oradan götürərdilər, yiyərdilər və o da gülərdi, yaxşı münasibət sevinərdi. Bu cür qonşularımız var bizim həqiqətən. Bəli, və indi də onların varisi o yolu davam inşallah. Bəli. Bilirsiniz, ümumiyyətlə qonşu məsələsində belədir ki, bir gözəl hadisə baş verir. Elə bu günlərdə xanım Fatimə Zəhra salamun aleyhə yad olunur. İmam Həsən Müstəba az yaşlarında deyir, bir gün sübh vaxtı anam durmuşdu namaza. Və gün çıxana qədər ibadət elədi, dua elədi bütün möminləri, mömin xanımları, mömin kişiləri, bütün müsəlmanları dua elədi. Və nəhayət mən də dinləyirdim onu. Sonda mən dedim, ana bəs hamını dua elədin, bizi dua eləmədin.
Ha, o zaman hanım Fatıma Zehra sallallahu aleyhi ve sellem belki de atasından olan bu kelamdı ya özü buyurub. Ama özündence bu rivayet olunur. Buyurdu ki ya bu ne ya? Elzar summeddar. Yani birinci konşular sonra ev. Ama bizde afsuslar olsun ki biraz atalar sözünde səhv düşüb deyir. Birinci evin içi sonra söyle. Gerek birinci etraf yaxşı olsa evin içi de yaxşı olacaq. Ha, hanım buyurdu ki valla gerek biz birinci konşuları dua eləyək. Ondan sonra biz özümüzkiler dua eləyək. Ona göre konşu yaxşı olan da insandır rahat. Doğrudan da abad olur. Büyük nimet desin insan için. İnsan için elə ya, bir gözəl kalamda yadıma düşdü Hazreti Peygamberden. Buyurur ki, Ər-Rafiq thumma səfər. Birinci dostu müəyyən elə sonra səfərə çıx. Bizdə isə deyirlər ki, dost bir adam səfərdə tanınar. Amma hədisdə budur ki, tanı sonra ced, ondan sonra başını ağrıyır. İkinci hissəsi buydu ki, deyir birinci tanı qonşunu sonra ev al. Bəli, bəli, evet, Peygamberin hədisidir. Bəli. Yəni evə köçmək için birinci gərək qonşuları, sonra gələndən sonra ona rahatçılıq olması. Yəni qonşu çox mühüm insan ömründə bir deməli. Uzaq qohumdansa yaxın qonşu. Bunlar təsadüfi yaranmayıb. Xanım Fatimə Zəhra salamu aleyhanın ondan nəql olunan bir hədisi mən də oxumaq istəyirəm. Hacıb, deməli Abdullah ibn Məsud nəql eləyir. Deyir ki, bir nəfər gəldi xanım Fatimə Zəhra salamu aleyhanın yanına. Dedi ki, ey Peyğəmbər qızı, Peyğəmbərdən elə bir şey var mı ki, qalıb mı ki, mənə danışasan, deyəsən, mən də xeyir aparım ondan. Deyir, Həzrət deməli çağırdı öz kənizini. Buyurdu ki, bəs o lövhə var idi. Babam, atam Peyğəmbərin kəlamları ora yazılmışdı. Onu gətir mənim yanıma. Kəniz getdi, tapa bilmədi. Və gəldi, dedi ki, bəs onu tapa bilmədi. Dedi, onu tap, axtar tap, çünki o mənim üçün Həsən və Hüseynə bərabərdir. Və sonra nəhayət tapır, tapanda gəlib açır, oxuyur, görək hələ nə buyurub Peyğəmbər. Orada deyir ki, Həzrəti Peyğəmbər buyurmuşdur, qonşusunu incidən şəxs möminlərdən deyil. Kimin Allaha və ahirət gününə imanı varsa, qonşusunu incitməsin. Bu hadisədən biz bir neçə dərs ala bilirik. Əvvəla, Peyğəmbər kəlamının dəyəri nə qədər yüksəkdir ki və məsumlarımız tərəfindən ona o qədər dəyər verilib ki, İmam Həsənlə, İmam Hüseynlə tay tutulub. Çünki dəyərdir, Peyğəmbərin kəlamı dəyəri təbliğ eləyir. İmam da bir dəyərdir. Və ikincisi də ki, qonşuluq məsələsi, onu incidən şəxsdir, ahirətə iman gətirməyib. Hacı, fasiləmiz var, inşallah fasilədən sonra davam edəyərik. Bəli, yenidən söhbətimizi, müzakirəmizi davam etdiririk. Həzrəti İmam Baqir əleyhissalamın kəlamı ilə başlamaq istəyirəm, hacı. İmam Baqir əleyhissalam buyurur ki, Həzrəti Əlinin kitabında oxudum ki, bəs qonşu insanın özü kimidir. Hər cür ziyan və günahdan qorunmalıdır. Yəni, nə ona ziyan ver, nə də səbəb olur ki, o günah eləsin və ya ona qarşı bir cinayət işlədi, hər hansı bir günah işlədi olmaz. Sonra buyurur ki, qonşuya hörmət, anaya hörmət qədər vacibdir. Görün, bu məsələ məsumlar tərəfindən necə təqdim olunur? Anaya hörmət.
ki cennet anaların ayakları altında. Aslında o ayede, Nisa suresinin 36. ayasında aslında komşular ve hemen o 10 grup təxminən o ayede qeyd olunub. Eyni zamanda buna da toxuna bilərik ki, müsəlman kimdir? Eğer sualını biz qoysaq, hələ o ayet kifayət eləyər. Müsəlman kimdir? Müsəlmanı vəsf eləyən bir tablodur o ayə. Allah'a ibadət edin, ona heç bir şey şərik qoşmayın. Sonra buyurur ki, valideynlərinizə yaxşılıq edin. Yetimlərə, miskinlərə, fəqirlərə və s. Sonra gəlir yaxın qonşu, uzaq qonşulara. Sonra yanındakı yoldaşına, səfər yoldaşı, həyat yoldaşı fərq eləməz, həmkar oldu. Yolda qalanlara və bir də əlinin altında olan, sən o vaxt kəniz idi, indi işçi və s. ola bilər. Hər dövrdə var bir. Ayənin sonu da çox maraqlı bir ifadə ilə qutarır. İnnallaha la yuhibbu kulla muhtalin fəxur. Muhtalan fəxura. Allah təala o fəxr eləyən təkəbbürlünü sevməz. Yəni kimsə düşünə bilər ki, yox mən niyə hörmət eləməliyəm məsələn qonşuma? Mən məsələn niyə yolda qalana məsələn hörmət eləməliyəm? Olur da məsələn məsələn o qonşu mənə pis münasibət bəsləyirdi. Vaxtıkən imkanı vardı. Mən getdim ona müraciət elədim. O vermədi. Ya qonşum vermədi. İndi mən niyə verməliyəm ki? Bu əslində Allah təala buyurur ki, kibirdən yaranan məsələdir ki, İndi məsələ burada xatırladınız, yadımıza düşdü. Quranda Maun surəsi ki var. Bəli. Həmin Maun surəsində Allah subhanahu və təala bir neçə məsələyə orada ciddi yanaşır. Orada vaylun lil musallin buyurur. Vay olsun namaz qılanlara. Hansılara? Əllezinəhum ən salatihim sahun. O namaz qılanlar ki, onlar namazlarını yüngül sayırlar. Yəni, hərdən qılırlar, hərdən qılmırlar. Ya düzgün rükunu səzdəni yerinə yetirmirlər. Öyrənmək istəyir. Bəli. Yəni, namaza əhəmiyyət verməyənlər, qəsdən qəza edənlər və s. bu ayəyə aid ki, Allah təala buyurur, vay olsun onlara. Amma orada deyir ki, və yəmnəunəl ma'un. Surənin adı ilə ma'undur. Və deməli, vay olsun o kəslərə ki, ma'unu mən eləyirlər, qarşısını alırlar. Ma'un nədir? Ma'un Həzrət Peyğəmbərdən də hədislərdə var, məsumlardan hamısında, müfəssirlər də yazırlar. Ma'un o deməkdir ki, bir nəfər qonşu hər hansı bir dəyəri çox olmayan bir şeyi səndən istəyir. Məsələn, bir su üçün gəlib, bir qab üçün gəlib, bir qazan üçün gəlib. Bir, məsələn, o dövrlərdə, məsələn, od üçün, atəş üçün gəlib və s. və ilaxır kiçik bir şey üçün. Ariyə deyirlər buna. Yəni, bir aparım işlədim, gətirərəm. Dəmir üçün, qab üçün, orada o təfsirdə olan hamısı var. Kim bunu mən eləsə, qonşuya verməsə, deyir, vay olsun. O adamlarla bərabər ki, namazı elə bil ki, əhəmiyyətdən salır. Təsəvvür eləyin. Yəni, bəlkə də vay olsun, hətta bəzi hədislərdə Veylun deyəndə deyir, cəhənnəmdə bir quyu var, adı Veyldir, həmin günah əhəlini ora atarlar. Bəlkə də bu mənadadır, nə bilək. Ona görə demək istəyirəm, bir qonşu bir nə içinsə insanın qapısına gələ, o olu onda onu verməyə, Allah Teala bu kiçik bir məsələni belə Quranda böyük bir həcmdə bəyan edir ki, yəni bunu biz biləsiz. Bax, Maun surəsi belədir. Yəni, qonşunun acziyyata ma amənə bi Peyğəmbər buyurur. Mənə imanı yoxdur. Adam ki, toxyata çox qorxulu məsələlər. Çox çətin. Ona görə Həzrət Əli əvvəldə dedik də, Həzrət Əli balalarına İmam Həsənlə İmam Hüseyn əleyhissalama deyəndə deyir, o qədər dedi, biz elə bilirik, irs aparılacaq da budur da. Yəni, təsəvvür edib, ma amənə bi, elə bil mənə imanı yoxdur o adam ki, bu cür toxyata və qonşu ac ola. Ona görə qədim kişilərimiz doğrudan da qonşulara çox əl tutublar. Qədim insanlarımız, nənələrimiz, babalarımız bu işləri görüblər. İndi biraz yadlaşma ki, gedib. Hətta bir tərəfdən mən özüm, bu öz fikrimdir, hər halda indi kimlər qəbul edir. O dövrlərdə insan bir yurt salırdı, nəsil nəcabət orada yaşayırdı. Da bunun qonşunun özün, atasın, babasın, hamısını tanıyırdı. İndi sabah dursan, görürsən qonşu dəyişilib, tanımırsan. Biraz belə sadə məsələlər də bizi bu savabdan saxlayıb. Hə?
Yer dəyişmələr çox olması filan olması. Ona görə də bir də o bəzi evlərdə ki bu hündür mərtəbəli binalardır, biri digərini tanımır. Hər halda dinimiz ictimai dindir. Din istəyir insanlar birinə əlaqəsi olsun. Zəkat, xums insanların əlaqədir. İbadətin bir hissəsidir. Namaz Allahla əlaqə. Bu da belə. Qonşu da əlaqələrdən biridir. İnsan fərdi yaşaya bilməz, gərək hamısını cədcəl eləsin və çətinlikdə də qonşu gəlsin insanın başının üstünə. Bir Allah eləməsin, bir yanğın olanda, bir xəstə olanda kim gəlir? Qonşu gəl. Ona görə də qonşuluqda münasibətə xüsusi diqqət yetirməliyik. Bu həm bizim fitrətimizdə var, həm Allah Quranda buyurur, həm Peyğəmbər və İmam Məsumlar hədislərində və öz əməllərində, sirələrində bizə göstəriblər. Deməli, belə bir dastan oxumuşdum. Bir nəfər evini satmaq istəyir. Deyir ki, məsələn, evimin qiyməti 100 mindir, 50 min də qonşumun qiyməti. 150 minə satıram. Onun qonşusu da həm belə pullu paralı kişi idi və məqamı da var idi, vəzifəsi də var idi. Nəsə bunu cəmaat deyir ki, bu necə qiymətləndirmədir də? Yəni evin öz qiyməti 100 min, 50 min də bir absurddur da. Deyir ki, necə də olmasın. Bax, bir şeyə ehtiyacım olanda o verir. Borc istəyəndə verir. Çətinə düşəndə gəlir çatır mənə. Bir eybim olanda onu gizlədir. Sirrim olanda onu faş etmir. Bir yerə gedəndə evimi ona əmanət edirəm, əmanətə də xəyanət eləmir. Ha. Deyir, bu qonşu eşitdi ki, bəs belə bir tərif gedir və bu cür deyir ki, evimi 150 minə, 50 min o qonşunun qiyməti çağırır onu, deyir ki, bəs sən də yaxşı qonşusan, bəs niyə evini satırsan, deyir ki, bəs filan qədər borcum var ona görə. Çıxardır borcunu verir ona ki, deyirsən. Əsr qonşuymuş. Bir şey də yadıma düşdü. Müqəddəs şəriətimizdə qonşuluq haqqına çox təkid edir. Haqqı şufa. Haqqı şufa nədir? Bu deməkdir ki, mən evimi satıram. Əgər qonşum müştəri olsa, kənara yox, ona satmalıyam. Əgər həmin qiymət ki, var günün qiyməti, qonşunu qoyub başqasına sata bilmərəm. Bu bir haqqdır ki, Allah Taala onu qoyub, müqəddəs şəriətimiz onu təyid edib. Bu gün bəlkə də bu haqqı şübhə məsələsi itib heç işdən birisə. Mən indi deməsəydin o ev satır, mənim o yadıma düşməyəcək. Nə biri soruşub, nə də əməl eləmişik. Düzdürmü? Eyni zamanda şəriklər də həmçinin bir şirkətdə şəriklər. Bəli, bəli. İndi biz qonşuluqdan danışırıq. Yəni, qonşunun boyunda haqlarından biri budur ki, əgər evin satıb gedirsə, birinci qonşuya müraciət edirsə, o alsa ilk növbədə ona satmalıdır. Görün, bu da böyük bir haqdır. Deyir, Həzrəti Peyğəmbərimiz bir dəfə mənbərdə çıxış edirdi. Birdən dedi ki, and ola Allaha, o kəs Allah və qiyamətə iman gətirməyib. Sonra ikinci dəfə yenə dedi. And ola Allaha, o kəs iman gətirməyib. Üçüncü dəfə yenə təkrar etdi. Sahabələr də təəccüb etdilər ki, ya Rasulallah, kimdir o kəs? Buyurdu ki, bəs qonşusunu incidən adam. Qonşusunu incidən Allah və qiyamətə iman gətirməyib. Çünki bu haqq belə məsələdir ki, bu dünyada o yerini tapmasa, Allah təala onu saxlayır, qiyamətdə haqq sahibinə qaytarmalıdır. Bir nəfər də bir səhabə gəldi Həzrəti Peyğəmbərə şikayət edirdi ki, bəs qonşu məni incidir. Peyğəmbər onu biraz səbrə dəvət elədi, falan, biraz döz. Sonra bir gələn həftə, yenə cümə günü gəldi, yenə şikayət elədi ki, bəs ya Rasulallah. Sonra o qonşunu çağırır, yenə də ona nəsihət verir ki, bəs şeydir, sənin qonşundur falan, qonşuluq haqqından danışır. Və söz verir, yenə gedir, amma yenə də öz əziyyətindən əl çəkmir. O birisi həftə həmən şəxs gəlir yenə Peyğəmbərə şikayət edir ki, bəs ya Rasulallah, düzəlmədi də, yəni mümkün deyil. Onda Həzrət Peyğəmbər buyurdu ki, cümə günü, İnsanlar məscidə gələndə sən öz bütün ev əşyalarını çıxart çölə, qoy küçədə və
Ve kim senden soruşsa, de ki, ben filan kesin elinden buradan gedirəm. Deyir, elə də elədi. Çıxartmışdı küçəyə, o qonşu eşidir ki, bəs bu məsələ, bu problemə görə gedir buradan. Ona görə gəlir, deyir ki, bəs üzr istəyirəm səndən. Məni bağışda da bilməmişəm, da eləmərəm. Ondan sonra deyir, bu məsələ dərs olur ona. Dərs olur. Hmm, bəli, bəli. Elədir, qonşuluq haqqı ümumiyyətlə böyükdür. Xüsusilə o qonşu ki, onun ehtiyacı ola, sən qəni olasan, ona yetişməyəsən, böyük bir məsələdir boynumuzda. Eyni zamanda qonşunun müşkülü ola, sənə işi düşə, sən onun əlindən gələ, onu eləməyəsən, o da böyük bir məsələdir. Digər tərəfdən bir, yenə bir mühüm məsələ də yadıma düşdü, onu da deyim. Bir tərəfdən də Allah Taala istəyir ki, qonşular yaxşı yaşasınlar və qonşunun sən yaxşılığını istəyəsən və o yaxşılığı uğrunda bəxtə qeyd elədiniz addım atasan, qonşu sənin özündür. Bəli, bəli. Bəli, qeyd olundu, bəli. Yəni Allah eləməsin, bir qonşuda bir uşaq bir narkomaniyaya əgər, necə deyim, dilimdə gəlmir, gedibsə o yola, indi ona qarşı sən bir addım atmasan, onu nəsihətlə filanla yola gətirməsin, sabah sənin də uşaqla təsir eləyəcək. Bəli. Ya bir şərabxor, bir tüfeyli, bir oğurluq, bir hər hansı hadisə, əgər o evdə, o qonşuluqda əgər baş qaldırsa, məhəllə, şəhər, kənd, məmləkət bərbad olur. Ona görə məhz o 40 qonşu, uzaq qonşu filan bu söhbət ondan gedir ki, qonşu sən özün, sən elə özün kimi onunla rəftar elə. Yəni cəmiyyət Allah bəndələri xoş yaşamalıdır bu dünyada. Aramla yaşamalıdır. Allaha itaətə gününü keçirtməlidirlər. Və Allaha qonşuluğa yaxşı eləmək deməli, o ki Allah buyurur Quranda, Peyğəmbər hədisində buyurur, biz deməli qurbətin ilə Allah bunu eləyəcək. Mütləq. Bunu eləyəndə də qurbətin ilə, ilah sənin əmri və görən mən bunu eləyirəm. Necə mənə dedim, valideynə xidmət ilə elədim, qonşulara da yaxşı ol, bunu da elədim. Və bunlar Allaha xatır olduğu üçün hələ dünyamız abad olmağından başqa, bunun əvəzində Allah Taala'nın da bizə bol-bol mükafatı var. Çünki biz onun dediyinə əməl elədik. Ona görə də qonşularda bu məsələlər diqqət yetirilməlidir və çalışmalıyıq ki, elə bir hərəkətimizdən kimsə incitmək. Ümumiyyətlə bir məsələ də var. Müsəlmanın o tərifini soruşublar. Həzrət buyurub ki, mömin o şəxs ki, nə onun əməlindən, nə dilindən kimsə zərər görmüş çəkməz. Ona görə o fikdə də bir la zərər qanunu var. La zərara və la zərara fid din ya fil İslam. Bu o demək deyil ki, yəni qonşuya yaxşılıq elə. Deməli, mənim qonşum odur, sən mən ona yaxşılıq eləyim, mənim boynumda haqqdır. Onun da qonşusu mənəm. Bəli. Gəl, o da məni yaxşılıq. Yəni, ümumilikdə məsələ həll olur. Yoxsa elə mən yaxşılığım, o pis deyiləsin, o yaxşılığım mən. Yox, elə deyil. Bu qarşılıqlıdır. Bu lazərər qanununda, birisində bunun yaranma məsələsi çox bir maraqlıdır. Bəli, bir nəfər gəlir, bir evi satır. Həyatı satır, amma ağacını satmır. Olur da, bu şəriətdə, bu qanunda, indi bilmirəm, dünya qanunlarında belə bir şey var ya yoxdur. Yəni, ağac mənimdir, bunun məhsulunu gəlib mən aparacam. Amma ki, həyatı satıram sənə ev dikməyin, amma bu ağaclar, məsələn, bir dənə, iki dənə, bu mənimdir, belə şərtlə satır. Bu qonşu evi alır, həyatı alır, amma bundan, indi burada məskunlaşıb ailəsi ilə, bu evi satan bu ağaca görə gündə gəlir, icazəsiz girir, narahat edir bunu, bunda ailəsi var, uşağı var, bir dəfə, iki dəfə, neçə dəfə axır, bir iki dəfə deyir ona, deyir, axı sən bir icazə alacaq, deyir, ağac mənimdir, özüm bilərəm, haçsan istəsəm gəlin bana. Həzrət Peyğəmbər çağırır bunu, qonşuymuşlar da bunlarda, deyir ki, bunu nəsihət edir. Deyir, ağac mənimdir, axı yarası. Deyir, o ağacı sən, bunu, indi mən yerin səhv deyə bilərəm. Birinci deyir ki, ağacı buna sat. Deyir, yox, satmıram. Deyir, ağacı mənə sat. Ya mənə ver, mən sənə behişdə bunun əvəzində neçə ağac verərəm. Deyir, yox. Hardan deyir, yox, tərs adammış da Peyğəmbərin dediyinə razılaşmış. Gör nəyə satıracaq, deyir ki, cənnətdə məsələn. Cənnət vəd edir. Axır,
Hazreti Peygamber deyir, get o ağacı çıxart, at çölə. Yani da burada yaşamak mümkün değil. İndi Allah eləməsin. Elə bir zaman olur, qonşular arasında belə bir problem olur. Ona göre Hazreti Peygamber o cümləni buyurur ki, la zarara ve la zarar. Yani məzmunu belə, nə sən zərər yetir birine, nə də zərərim kimdən sağal. Düzdür, bu fikrin bəlkə də bu qəzavətində istifadə olunan bir məsələdir. Heç özüm özümüzə aid deyil. Amma hər hacıcan yəni bu la zərər və la zərar çox qaydalarda, çox münasibətlərdə. Əsasən bəlkə də indi dediyim kimi ola bilər bu qəzavətdə istifadə olunur. Hər halda hər şeyə aiddir. İndi zərər vermə və zərər də görmə. Niyə o mənə zərər versin? Və yaxud niyə mən ona zərər verim? Özümüzü islah eləyək. Əməllərimizə diqqət yetirək, qonşuluq haqqı, valideyn haqqı, uşaqların haqqı, dilimizin haqqı, gözümüzün haqqı, istifadə elədiyimiz nemətlərin haqqı, əmniyyətin təhlükəsizliyin haqqı. Yəni bu haqqlar hamısı bizim üzərimizdə böyük bir məsuliyyətdir. Və qiyamət günündə yevmə izin lətus əlunna ənin nəyim bunlardan, bu nimətlərdən Allah Taala bizim barəmizdə hesab aparacaq. Və görək biz bu hesabdan necə keçəcəyik və nə qədər ki bu dünyadayıq bir özümüzü hesab edin. Necə ki məşhur hədisdə var. Sizi hesab etməzdən əvvəl özünüzü bir hesab eləyin, hesab çəkin özünüzdə. Biz də bir özümüzü hesab çəkin, görək qonşularını necə rəftar elədik. Görək, indi bugünkü gün çox biabırçı vəziyyətlərdən biri budur ki, görsən insanlar zibili yola atırlar. İlk növbədə qonşuluq haqqını, vətəndaş haqqını payımal eləməkdir bu. Məmləkətin haqqını əğən altına salmaqdır. Zibili elə bilir ki, həyat bunundur. Bax, sən də o yoldan, o küçədən gəlib o həyata daxil olursan. Atır yola, sigaret səkir, kötüyünü atır, suyu içir, qabını atır və külək onu yenə bunun evinə gətirir. Bu da bir növ qonşuluq haqqını pozmaqdır. Çünki qonşudan gedib gəlir və eyni zamanda mənim ən yaralı yerim, ən təsir edəni yer qonşuluq haqqına bir də onun yolunu kəsməkdir. Yəni yolu kəsmək, artırmaq, qeyri-qanunu zəbt eləmək, bunlar da qonşuluq haqqını deməli çorlamaqdır. Və hətta məsələn mən bir neçə gün bundan qabaq Allah şahiddir, bir nəfər şikayət edirdi. O çox narahatdır. Bir nəfər bir yeməxana açıb düz bunun evinin düz qabağında tüstüsü bunu narahat edir. Dəfələrlə deyir, yata bilmirik, dura bilmirik, həyətə çıxa bilmirik. Və yaxud bəzi adamlar görürsən, gedir pul qazanmaq üçün səs gücləndiricidən canlı nəsə istifadə edir. Hələ haramdır, necədir, onu demirəm hələ. Hələ qonşulu haqqı deyirəm. O qonşuda bəlkə qoca var, xəstə var, uşaq var, o yata bilmir. Düz. Əziyyət çəkir. Hətta əzan səsinə qədər. Deyiblər ki, yəni... Elə eləyin ki, Hazret Peyğəmbər namazı qılanda elə eləyirdi. Quran oxuyanda hədislərdə var ki, kimsə əziyyət çəkməsin. Yəni, o zərər vurmamaq, o bəxçi dediyimiz məsələ, axı, niyə biz başqalarını incitməliyik? Gəlir, məsələn, çağırada bilər qonşunu, siqnal verir, verir, verir. Bəlkə yatan var. Yəni, bu hər sahədə qonşuluq haqqını gərək bilir. Hazret Əleyhisselam deyir, küfəyə gələndə, paytaxt elan eləmişdi. Köfəyə gələndə gördü ki, bəzilərinin o çirkab suları küçəyə axır. Əmr elədi ki, bəs o görməyin belə şeyləri. Küçəyə o çirkab sular axıdılmamalıdır. Evinizdə bir ambar tikin, oraya axıdın. Hacı, bilirsiniz, qonşunu incidənin cəzası hədislərdə, məsələn, biz oxuyuruq, cəhənnəm vəd olunub, sonra Allah Taala deyir, ona lütf nəzəri ilə baxmaz, rəhmət nəzəri ilə baxmaz. O həmən ayədə ki mən birinci biz dedik o verilişim əvvəlində deməli orada ayənin axırında buyurur ki Allah Taala fəxr eləyən təkəbbürlünü sevməz. Sanki yəni kim qonşuluq haqqını riayət eləməsə, valideyn haqqına riayət eləməsə, dost haqqına riayət eləməsə, o haqqlara riayət eləməsə, axırda buyurur ki, Allah fəxr eləyən o təkəbbürlünü sevməz. Sanki onları saymamaq bir növ kibirdən irəli gəlir. Hə?
Onların haqqını saymamaq, onları əziyyət vermək, onları incitmək, bu fəxr və kibirdən irəli gələn məsələ olduğu üçün Allah da dedi ki, belə şəxsləri sevmir. Siz bayaq çox gözəl qeyd etdiniz ki, Allah buyurub bunu. Sən ən azından Allah üçün bəndəlik borcunu yerinə yetirirsən, hələ qonşuluq haqqı qalsın. Sən buna biganə ola bilməzsən, Allah Taala o kibri sevmir. Ona görə bu qiyamətdə ona lütf nəzəri ilə baxmaz. Əksinə, alicanablıq eləyən, güzəşt eləyən, yaxşılıq eləyənə Allah Taala lütf nəzəri ilə baxar. Özü də bəzi hədislərdə var ki, məsələn, o güzəşt əff eləyənləri sorğusuz, sualsız cənnətə göndərəcək. İmam Səccad əleyhissalam buyurur ki, qiyamət günü gələndə Allah Taala bütün insanları yığar. Orada deyir, mələklər durarlar ayağa, deyərlər ki, bəs fəzil əhli kimdir? Gəlsinlər, sorğu sualsız keçsinlər cənnədə. Bu fəzil, bir üstdə fəzil, yəni o alicanablıq, o yaxşılıq etmək, ehsan etmək. Bir növ Allah zülfəzlil-əzim, Allah böyük o fəzil sahibidir. Yəni sanki alicanabdır da, güzəşt eləyir, əff eləyir. Deyir, bir qrup insanlar durarlar məhşərdə və gələrlər birbaşa daxil olanlar, bir mələklər burada saxlayarlar onları cənnətdə. Təəccüb edən. Deyir ki, bəs siz hələ rəaytumul hesab? Siz deyir ki, biz hesab gördünüz yox. Fəzliniz nədə idi? Hələ bunu sual verirlər. Fəzliniz nədə idi? Siz kimsiniz? Deyir ki, nahnu əhlül fədl. Biz fəzlədir. Fəzliniz nə idi? Deyir, fəzlimiz bu idi ki, bir, bizi kim zülm eləyirdi, biz əff edərdik, güzəşt edərdik. Bizi məhrum edənə biz əta edərdik. Pislik eləyənə də yaxşılıq edərdik. Xoşalızı. Bundan böyük mükafat, bundan, bu alicə, bu Allahın xasiyyətidir əslində. Bu peyğəmbərlərə xas olan, imamlara xas olan bir xasiyyətdir ki, Allah da bunu bu cür dəyərləndirir ki, buyur, sorğusuz, sualsız cənnət. Bax, o kibirdən uzaq olmaq. O fəxirdən, o özünü öyünməkdən, özünü başqalarından üstün hesab etməkdən uzaq olmaq sanki Allahın xoşuna gəlir. Allah sevir həmən insanları və beləliklə onu sorğusuz, sualsız cənnətə göndərir. Güzel. Hacı, vaxtımız təəssüflər olsun ki, bitir. Sizə çox dərin təşəkkür edirik. Mən təşəkkür edirəm. Gözəl müzakirəmiz oldu. Çox sizdən də dəyərli sözlər eşitdim. Aslında, hatta belə hesab eləyirəm ki, bu verilişdə adətən biz gələndə biz danışırıq, olurlar dinləyici olur. Bu dəfə mən lap özüm də istifadə elədim. Yəni bizim verilişin formatı elədi. Yoxsa siz mənim ustadımsınız, mən həmişə sizi dinləməliyəm. Çox sağ olun. Allah razı olsun, bir daha təşəkkür edirik. Sağ olun. Bu qədər, əziz tamaşaçılar. Bugünkü verilişimizin mövzusu qonşuluq haqqı idi və qonşuluq haqqını müzakirə etdik. Sağ olun, salamat qalın.